Deməli, bugün danışmaq istədiyim mövzu kvadrat tənliklərdir. Biz bunları necə həll edək? İndi də uşaqlar bunda səhvlər eləyirlər. Kvadrat tənliyin A, B, C-lərlə formullarını vermək istəmirəm. Birbaşa misallar üzərindən gedək. Məsələn, sadə bir tənliyə baxaq. Məsələn, 3x kvadratı bərabərdir 0 tənliyini həll edək. Biz bilirik ki, burada 3 ilə x kvadratının arasında vurma işarəsi var ki, yazılmayıb. Yəni, misal elə yazılırsa. Buradan x kvadratını tapsaq, 0-ı 3-ə bölərəm, eləyər 0. Hansı ədədin kvadratı 0-a bərabərdir müəllimə? Təbii ki, 0-ın. Baxmayaraq ki, kvadrat tənlikdir, tənliyin bir dənə kökü oldu. Gəlin növbəti suala, məsələn, ən sadə üsulu bu getdi. İkinci, məsələn, mən yazıram, x-in kvadratı çıxılsın 9, bərabərdir 0. Ümumiyyətlə, uşaqlar, bizim kvadrat tənliyimiz, o həll edə bildiyimiz, diskriminant tənlik dediyimiz ax kvadratı, üstə gəl bx, üstə gəl c, bərabərdir 0-la həll olunur. Amma fikir versəniz, bu misalda, bizim x kvadratımız var, amma x-imiz yoxdur. Yəni, mənim bu misalda həll edəcəyim misal növü x-in olmadığı bir növdür ki, bunu necə həll edirik? Praktik olaraq yadda saxlayırıq ki, əgər hər hansı bir kvadrat tənlikdə x-in kvadratı və sərbəst həddimiz varsa, bu tənliyin həll olunma şəkli, baxın, belə olar. Buradan x kvadratı bərabər olar. 0-ın üzərinə 9 gələrəm, eləyər 9. Hansı ədədin kvadratı 9-dur? Məlumə, həm 3-ün kvadratı 9-dur, həm mənfi 3-ün kvadratı 9-dur. Yəni, bizim tənliyimizin kökləri eləyəcək 3 və mənfi 3. Məsələn, belə yazıram. X-in kvadratı üstə gəl 9, bərabərdir 0. Bu tənliyin həlli varmı? Xeyr, müəllimə. Niyə? Çünki bunu həll eləsəm, x-in kvadratı bərabər olar mənfi 9-a. Kvadratı mənfiyə bərabər olan bir ədəd varmı? Təbii ki, xeyr. Elə bir ədəd yoxdur. Buna mənfi 3 də versəm, kvadratı nə olacaq? Müsbət 9. Müsbət 3 də versəm, kvadratı nə olacaq? Müsbət 9. Aydın oldu da yəqin ki, nə demək istədiyim. Yenə də yadınızda saxlayırıq ki, misallar bu şəkildə verilsə, məsələn, belə də verilə bilər. 4x kvadratı minus 16 bərabərdir 0. Bu cür də verilə bilər. Buradan 4x-in kvadratı bərabərdir. 0-ın üstünə 16 gələrəm. 16. X-in kvadratı buradan bərabər olar. 16-nı 4-ə bölərəm. Çünki bərabərlikdən sağa və yaxud sola keçirdikdə işarələr tərsinə dəyişir. Vurma tutsa bölmə olur, bölmə tutsa vurma, toplama çıxma, çıxma toplama olur. 16-nı 4-ə bölərəm. 4 eləyər. X-in kvadratı 4-dürsə, x hansı ədəd olur? Plus minus 2. Çünki mənfi 2-nin kvadratı 4 eləyir, müsbət 2-nin kvadratı 4 eləyir. Məsələn, yenə hansı şəkildə verilə bilər? Məsələn, bu şəkildə verilə bilər. 9x-in kvadratı çıxılsın 25, bərabərdir 0. Baxın, yenə burada x-imiz yoxdur. Bu x-in olmadığı, b-nin 0-a bərabər olduğu halı araşdırırıq. Mən bu videonu biraz daha zəif şagirdlər üçün çəkirəm, A-larla, B-lərlə danışmıram. Daha zəif şagirdlərlə, biraz belə deyək də, loru dildə çəkirəm ki, başa düşəsiniz ki, mahiyyət nədən ibarətdir. Buradan 9x-in kvadratı bərabər olar, 0-ın üstünə 25 gələrəm, 25. X-in kvadratı bərabər olacaq artıq 25 bölünsün 9-a. Hansı ədədin kvadratı 25 bölünsün 9-dur? Yəni, 25 5-in olar, 9-da 3-in olar. 3-ün kvadratı 9 eləyər, 5-ün kvadratı da 25. Bu, x olmayandır. Bəs müəllimə x olsa necə eləyərik? Məsələn, indi kvadrat tənliyin bu növünə baxaq. Sonda isə ümumi bir qeyd kimi verərəm. Məsələn, mən yazıram x-ın kvadratı. Üstə gəl x bərabərdir 0. Artıq uşaqlar fikir versək, burada sərbəst ədəd yoxdur. Sərbəst ədəd nədir müəllimə? Yanında x-ı, a-sı, b-si olmasın. Artıq burada sərbəst həddimiz yoxdur. Sərbəst hədd olmayanda, baxın yazıram, sərbəst hədd olmadıqda, bunu qayda kimi yazırsınız, olmadıqda kvadrat tənliyin mütləq, nida qoyuram, mütləq bir kök bərabərdir sıfır olar. Yadımızda saxlayırıq. İndi bizdə də burada sərbəst həddimiz yoxdur. Sərbəst hədd olmasa, yalnız misal x kvadratı və x-dan asılı olsa, bu tənliyi necə həll eləyirəm? X-i mötərizə xaricinə çıxardıram. Qalır x, x-i mötərizə xaricinə çıxarmaq o deməkdir ki, x-a bölürəm hər tərəfi, yəni. Qalır x,
üstəgəlinsin 1, bərabərdir 0. Fikir versəz uşaqlar, hasil 0-dırsa, vurğular ayrı-ayrılıqda 0-a bərabər olmalıdır. Onda belə çıxır ki, buradan x bərabərdir 0 olmalıdır. X üstəgəl 1 də bərabərdir 0 olmalıdır. Bunları həll eləməliyik. Buradan alındı ki, x 0-dır. Buradan alındı ki, x üstəgəl 1 bərabərdir 0 olarsa, x-miz bərabərdir mənfi 1 olar. Yəni bu tənliyin 2 dənə kökü oldu. Biri 0, biri mənfi 1. Baxın, bir özü də sıfır alınıb. Niyə görə? Çünki sərbəst sədd olmayanda topluda belə suallar var. Onlar işləyəcək. Tənliyin bir kökü mütləq sıfır olur. İndi baxaq başqa bir üsuluna. Məsələn, 3x-in kvadratı minus, tutaq ki, 27x bərabərdir 0. Məlimə, yenə burada sərbəst sədd yoxdur? Bəli. Yenə bunun bir kökü 1 0 olacaq mütləq? Bəli. Ona görə nə edirəm? 3x-i mötərizə xaricinə çıxardıram. Qalır x çıxılsın 9 bərabərdir 0. Buradan hasil 0-dırsa, vurğular ayrı-ayrılıqda 0-a bərabər olar. Buradan 3x bərabər olar 0-a, x-miz bərabər olar 0-ı 3-ə bölərəm 0. Buradan x çıxılsın 9-miz 0-dırsa, x-miz bərabər olar 0-ın üstə 9 gəlsəm 9. Yenə tənliyinin 2 kökü oldu, 1 kökü 0. Çünki sərbəst səddim yoxdur. Növbəti sual isə hər 3 kökün olduğuna baxaq. Hər 3 kökün olduğu, məsələn, belə bir tənli yazım. X-in kvadratı minus 8x üstə gəlinsin 15. Bərabərdir 0. Bu tənliyi həll eləyək. Bu tənliyi əmsallara baxaq. Baxın, ucu artıq burada uşaqlar. Artıq burada. Həm x-im var, həm x kvadratım var, həm x-im var, həm sərbəst səddim var. Üçü də olduqda nə edirəm? Mən bunu viyyətlə də tapa bilərəm köklərin. Bir də diskriminant üsulu ilə tapmaq lazımdır. İndi gəl, mən diskriminantı öyrədim, viyyətə sonra keçərəm. B-miz mənfi 8 olar, C-miz isə 15 olar. Diskriminant necə idi düsturub? D bərabər idi B-nin kvadratı minus 4AC. B-nin kvadratı, mənfi 8-in kvadratı. Çıxılsın 4 vurulsun, 1 vurulsun 15. O da bərabər eləyir. Mənfi 8-in kvadratı 64 eləyər. Çıxılsın... Bu ifadənin cavabı 60 eləyər. Diskriminant alındı 4. İndi fikir verin. X1, X2-ni tapıram. X1, X2 bərabər eləyər. 2A, mənfi B, plus minus, diskriminant. Mənfi B o deməkdir ki, mənfi 8-i əks işarə ilə götürürsəm. Mənfi 8-dirsə, mən götürürəm müsbət 8. Plus minus, kök altında diskriminantı da almışam 4. Bölünsün 2A, A-mız da 1-dir. Yaxşı, ona mən tənliyi yazıram. X1-imiz bərabərdir, köklərini yazıram. 8 üstə gəlinsin. Kökdə 4-dən 2 çıxır, bölünsün 2. Bu birinci köküm. 8-in üstə 2 gələrəm, 10, 10-u 2-yə bölərəm, 5. İkinci kökümə baxaq, 8 çıxılsın, kökdə 4-dən 2 çıxır, bölünsün 2. 8-dən 2 çıxıram, 6, 6-nı 2-yə bölürəm, 3. Mənim tənliyimin 2 kökü oldu, 3 və 5. Yəni, bu diskriminant üsulu ilə həll edib. Bunu da bilmək üçün mütləq şəkildə mən düsturları bilməliyəm. Baxın, əsas bu düsturdur. Bir də ki, bunlar. Bax, bu. Bunu öyrənməliyik, bunu bilməliyik. Bir də var ki, uşaqlar, viyyət. Viyyəti mən hansı kvadrat tənliyə aid edirəm? Tam kvadrat tənliyi ilə viyyəti həll etmək olmur. Olsa da A-ya bölməliyəm, əmsalına bölməliyəm. Mən nədən danışıram uşaqlar deyəcək, müəllimə nədən danışır? Buna necə fikirləşək? Mən bu tənliyə viyyəti tətbiq eləyə bilmirəm. Daha doğrusu eləyə bilsəm də belə yazmalıyam. X1 üstə gəl, X2 bərabər olar, B bölünsün A-ya. X1 vurulsun, X2 bərabərdir, C bölünsün A-ya. Mən bu üsulla öyrətməyəcəm, sizə tam kvadratla öyrətməyəcəm. Birbaşa çevrilmiş kvadrat tənlikdən danışacağım. İndi böyük ehtimal başa düşmürsünüz nədən danışmağıma. Gəlin keçək misallarla həllinə. Məsələn, bizə bir dənə tənlik verilib. Fikir verək. Tutaq ki, 3x-in kvadratı üstə gəlinsin, 6x, çıxılsın 12, bərabərdir 0. Mən bunu viyyəti tətbiq eləyim. Əvvəlcə mən buna viyyəti tətbiq eləmək üçün, baxın, viyyətdən danışıramsa, tənliyi çevirməliyəm, çevrilmiş kvadrat tənliyə. Çevrilmiş kvadrat tənliyə gətirməliyəm. Kvadrat tənlik. Çevrilmiş kvadrat tənliyə gətirməliyəm. Çevrilmiş kvadrat tənlik də odur ki, x kvadratının əmsalı bərabər 1 olmalıdır. Çevrilmiş kvadrat tənlik. O kvadrat tənlikdir ki, x kvadratının əmsalı 1 olmalıdır. Amma məndə neçə də burada x kvadratının əmsalı 3-dür. Deməli, bunu necə eləməliyəm 1 olması üçün? Yəni, belə deyək. X kvadratının əmsalı olmamalıdır orada. Mən deməli, bunun hər tərəfini bölərəm 3-ə. Bölürəm 3-ə. Onda necə olur? X-in kvadratı. Üstə gəl, 6-nı 3-ə bölürəm. 2x, 12-ni 3-ə bölürəm. 4.
Aha, mən indi buna V7 tətbiq eləyə bilərəm. Bəs müəllimə, V7-də nə deyilir? V7-də deyilir ki, tənliyin köklərinin cəmi əks işarə ilə ikinci həddə bərabərdir. Müsbət 2-dirsə, mən yazacağam mənfi 2. Tənliyin köklərinin hasili isə sərbəst həddə bərabərdir. Baxın buna. Cəmin əks işarə ilə yazıram ikincisin. Amma hasilin isə olduğu kimi. İndi misallar eləyə çətinləri. Baxaq misallara. Məsələn, topluda 95 növbəli səhifədə var misallar. Onlardan başlayıb eləyək. Necə eləyək? Aha, bizə məsələn verib ki, x-in kvadratı 10 nömrəli suala baxaq. Minus 4x minus 2 bərabər 0 tənliyi üçün deyir. Bunu tapmaq lazımdır. x2 minus x2-nin kvadratı x1 üstə gəl x2-ni tapmaq lazımdır. Mən birinci buna v7 yazım. V7-ə görə tənliyin köklərinin cəmi əks işarə ilə ikinci həddə bərabərdir. Mənfi 4-dürsə müsbət 4-ə. Tənliyin köklərinin hasili isə mənfi 2-yə bərabərdir. Yəni sərbəst həddə. Mən indi bunu burada əvəz eləyə bilmirəm. Ona görə nə edirəm? Birinci bunu sadələşdirirəm. Bunun məxrəcinə 1 kimi baxsam, sonra da çarpaz yazaram. Ortaq məxrəc olar elə x1 üstə gəlinsin x2. Sürətdə də çarpaz yazıram. x2-ni x1-ə vuraram. Yazaram x2 vurulsun x1. Üstə gəl x2-ni bu x2-yə vuraram. x2-nin kvadratı çıxılsın. x2-nin kvadratını da 1-ə vursam x2-nin kvadratı olar. Bunların biri müsbət, biri mənfi getdi. Sürətdə qaldı. x2 vurulsun x1, bölünsün x1 üstə gəlinsin x2. Bunda qiymətlərini almışam. x1 vurulsun x2-ni mənfi almışam 2. Cəmini də 4 almışam. Mənfi 2-ni də 4-ə böləndə mənfi 0 tam onda 5 olur cavab. Sonra biraz maraqlı misallardan eləyək. Maraqlı misallardan 8-ci siniflər də başa düşsün. Biraz çətin əcəbli sualları seçmirəm ki, izah eləyim sizə. Əsas mövzunun mahiyyətini başa düşəsiniz. Məsələn, bizə 12 nömrəli suallardan deyilir ki, x-in kvadratı minus 4x üstə gəlinsin q bərabərdir 0. Bu tənliyin köklərinin fərqi, köklərinin fərqi deyir, 2-dir. Tənliyin, mən də bilirəm ki, V7-ə görə tənliyin köklərinin cəmi isə əks işarə ilə ikinci həddə bərabərdir. Mənfi 4-dürsə müsbət 4-ə. Bir dənə sistem tənlik alıram, bunları tərəf-tərəfə toplayaram. İndi baxın, tərəf-tərəfə toplasam, biri mənfi x2-dir, biri müsbət x2, bunlar gedər. x1-in üstünə x1 gələrəm, 2 dənə x1 eləyər. Bərabərdir, 2-nin üstünə 4 gələrəm, 6 eləyər. 6-nı 2-yə bölərəm, x1-imiz 3 alınar. Aparıb bu x1-dəki bu 3-ü hər hansı bir bu ya bunda ya bunda yerinə qoymalıyam. Ürəyim hansında istəyir. Gətirib bunda yerinə qoyuram. Tutaq ki, burada. X1-in yerinə 3 qoysam, alınar 3 üstə gəl x2. Bərabər olar 4-ə. Burdan da x2 bərabər olar 4-dən 3 çıxaran 1. X1-im 3-dür, x2-imdəki 1-dir. Məndən Q-nü soruşur. Bəs Q nə idi? Q tənliyin köklərinin hasili idi də elə deyil, sərbəst həddə bərabər idi. Onda yerində Q yazıblar. Tənliyin köklərini də almışam. Biri 3-dür, biri 1. 3-ü 1-ə vuraram 3. Deməli Q 3-ə bərabərdir. Yəqin ki aydın oldu nə demək istədiyim. Sonra burada bəzi suallardan eləyək. Bəzi suallar. Məsələn elə eləyək ki hamıya asan olsun. Çətin, hələ ki, bunda çətinləri eləmirəm yəni. 15 nömrəli sualla baxaq. X-in kvadratı çıxılsın, qoy ağına yazım. X-in kvadratı çıxılsın 12x, üstə gəlinsin m, bərabərdir 0. Tənliyin köklərindən biri o birindən 8 vahid böyükdür. Tənliyin köklərindən biri o birindən 8 vahid böyükdür nə deməkdir? Yəni, x1-dən biz x2-ni çıxsaq, eləyər neçə? 8. Amma bir yandan da bilirəm ki, x1 üstə gəl, x2-im nəyə bərabərdir? 12-yə. Bax, tənliyin köklərindən biri o birindən 8 vahiddir, böyük o deməkdir ki, x1-dən x2-ni çıxanda 8 yazıram. Amma tənliyin köklərinin cəmini də V7-ə görə bilirəm ki, əks işarə ilə ikinci həddə bərabərdir. Yəni, x-in əmsalına. Yenə bunları tərəf-tərəfə toplasam, bunlar gedər. x1-in üstünə x1, 2-dən x1, 8-in üstünə 12, 20 eləyər. 20-ni də 2-yə bölərəm, 10 eləyər x1-im. Gətirib harada istəsəm yerinə qoyaram. Burada x1-in yerində 10 götürsəm, x2 bərabər olar, 12-dən 10-u çıxaram, 2. M-i tap deyir, M də burada tənliyin köklərinin hasilidir. Elə deyil, V-yətə görə M tənliyin köklərinin hasili olar, 2-ni vuraram, 10-a cavab eləyər, 20. Yəni, V-yətdə ancaq bildiyim bu qaydadır, başqa bir şey yoxdur. Ona görə suallar o qədər də çətin olmur. Çətin olmur. Diskriminantda 1-2-dən 10-a eləyib.
Məsələn, bizə diskriminant var. Nəyin izah eləmək istəyirəm sizə. AX kvadratı, üstəgəl BX, üstəgəl S, bərabərdir 0. Bu tənlikdə, diskriminant 0-dan böyük olanda tənliyin 2 kökü olur. 2 müxtəlif kökü. Diskriminant 0-a bərabər olanda tənliyin 2 bərabər kökü, belə yazılır testlərdə, bərabər kök və ya 1 kökü olur. Diskriminant 0-dan kiçik olanda tənliyin həqiqi ədədlər çoxluğunda kökü olmur. Kökü olmur. Bir iki dənə bunlardan misal eləyək. Bunu qayda kimi dəftərimizə yazırıq, saxlayırıq. Məsələn, səhifə 91-in 9 nömrəli sualında deyir ki, 5x-ın kvadratı çıxılsın kx, üstə gəlinsin 5, bərabərdir 0. K parametrinin hansı qiymətində tənliyin 2 müxtəlif kökü var? 2 müxtəlif kökü o demək idi ki, diskriminant 0-dan böyük olsun. Diskriminant nə idi? B-nin kvadratı çıxılsın 4AC. Böyük olmalı idi 0-dan. Bizim də A-mız x kvadratının əmsalıdır 5. B-miz x-in əmsalıdır mənfi k. C-miz isə sərbəst həddimiz 5-dir. B-nin kvadratı mənfi k-nın kvadratı deyirsə yazıram. Minus 4 vurulsun. 5 vurulsun 5. Böyükdür 0. K kvadratı minus. Bunun qiyməti 100 eləyər. Böyükdür 0. Kvadratı 100-ə bərabər olan ədəd hansıdır? Biri mənfi 10 olar, biri də müsbət 10. Məndən böyükdür deyirsə ətraflar olar. İndi biz qiymət verək, mütləq qiymətlə eləməliyik. Mənfi 10-dan 10 arasından 0 versəm, bax bu aralıqdan 0 yerləşir axı bu ədədlərin arasında. 0 versəm gətirib burada. K-nın yerinə 0 qoysam 0 çıxılsın 100 alınlar, yəni mənfi olar. Digərləri böyük ehtimal müsbət olacaq. Məndən müsbət olan aralığı istəyir. Onda olacaq mənfi sonsuzluqdan mənfi 10-a. Birləşsin ondan müsbət sonsuzluğa. Belə bir misal bu oldu. Bir dənəsini də yazaq. Məsələn, x-in kvadratı minus 6x, üstəgəl a kvadratı, bərabərdir 0. Tənliyinin 2 bərabər kökü var. Tənliyin 2 bərabər kökü varsa, 2 bərabər kök nə deməkdir? Bir dənə kök deməkdir, elə deyil. Bir kök deməkdir. Onda diskriminant 0-a bərabər olur. Yəni, b-nin kvadratı minus 4ac bərabər olmalıdır 0-a. B-nin kvadratı, mənfi 6-nın kvadratı 4 vurulsun, A-mız 1-dir, C-miz də A kvadratıdır. Bu 0 olmalıdır. Olur 36 çıxılsın, 4-ü 1-ə vuraram, 4A kvadratı bərabərdir 0. 4A kvadratımız 36-ya bərabər olar. A-nın kvadratı 36-nı 4-ə bölsəm 9 olar. A da bərabər olar, plus minus 3. Deməli, A-nın plus minus 3 qiymətində bu kvadrat tənliyin 2 kökü olar. Buradan bəzi sualların həm mövzu kimi izahını da verdim. İnşallah çətin sual tipləri, qəbul tipli sual tipləri ilə yenidən videonu izah edəcəm. Özünüzə yaxşı baxın, hələlik.